Ey mənim xalqım edin diqqət aşıqlar değişir. Görəsən nədir gənə niyyət aşıqlar değişir. Ey mənim xalqım edin diqqət aşıqlar değişir. Görəsən nədir gənə niyyət aşıqlar değişir. İktidar müxalifətlə gecə gündüz yarışır. Güya ki millət üçün bunlar ot tutub alışır. Dərd budur ki hər ikisi xalqın adından danışır. Yüz yerə parçalanır millət aşıqlar değişir. Yüz yerə parçalanır millət aşıqlar değişir. Ey mənim xalqım edin diqqət aşıqlar değişir. Görəsən nədir gənə niyyət aşıqlar değişir. Hər işin öz adamı, hər adamın öz işi var. Bu biz deməklə dögül zamanənin gərdişi var. Nə müxalifət, nə iqtidar, o boyda kişi var. Çox nahaq yerə çəkir, zəhmət aşıqlar değişir. Ey mənim xalqım edin, diqqət aşıqlar değişir. Görəsən nədir gənə, niyyət aşıqlar değişir. Batından xalq içində səksəkə var. Hansı millətdə parçalanma gedirsə ləkə var. Hansı yerdə görürəm səsküy var, mərəkə var. Deyirəm öz özümə əlbət aşıqlar değişir. Deyirəm öz özümə əlbət aşıqlar değişir. Ey mənim xalqım edin diqqət aşıqlar değişir. Görəsən nədir gənə niyyət aşıqlar değişir. Ey iktidar pişmişdən bezib dayı çiy axtarır. Aşıq müxalifət də həsrət ilə iy axtarır. Keçi can ayında dur, qəssab isə piy axtarır. Məni şəxsən bürüyür, dəhşət aşıqlar değişir. Məni şəxsən bürüyür, dəhşət aşıqlar değişir. Ey mənim xalqım edin, diqqət aşıqlar değişir. Görəsən nədir gənə, niyyət aşıqlar değişir. Kimisi atını minib istədiyi yerdə çapır. Kimisi eşeğini yorta yorta ruzu tapır. Aşıq iktidar yapçıdır, öz istediğini yapır. Müxalifətsə çəkir, həsrət aşıqlar değişir. Müxalifətsə çəkir, həsrət aşıqlar değişir. Ey mənim xalqım edin, diqqət aşıqlar değişir. Görəsən nədir gənə, niyyət aşıqlar değişir. Milletin əsirlikdə qalıbdır arvad uşağı. Elə evlər var onun tamam sönübdür çırağı. Aşıqsa başına elə şəslə qoyubdur papağı. Geçsə də əlimizdən qeyrət aşıqlar değişir. Geçsə də əlimizdən qeyrət aşıqlar değişir. Ey mənim xalqım edin diqqət aşıqlar değişir. Görəsən nədir gənə niyyət aşıqlar değişir. Halaldı aşıqlara tapıblar haqqın yolunu. Bəhramın xeyri olmasa çalmaz öz dumbulunu. Hər kəsən bir sulla qazanır çörək pulunu. Qabağca kimsə verir rüşvət aşıqlar değişir. Qabağca kimsə verir rüşvət aşıqlar değişir. Ey mənim xalqım edin diqqət aşıqlar değişir. Görəsən nədir gənə niyyət aşıqlar değişir.
Aşıqlar hər ikisi deyişdilər ləzzətlə Bayramdu ayrılalar gərək xətir hörmətlə Dinlədi onları ekspertlər diqqətlə Yəqin ki düz verilər qiymət aşıqlar deyişir Yəqin ki düz verilər qiymət aşıqlar deyişir Ey mənim xalqım edin diqqət aşıqlar deyişir Görəsən nədir gənə niyyət aşıqlar deyişir Ey mənim xalqım edin diqqət aşıqlar deyişir Görəsən nədir gənə niyyət aşıqlar deyişir